Hər vaxtınız xeyir, dəyərli izləyicilər. 28 may metrosunun düz çıxışından salamlayırıq sizi və bu ərazinin ən premium binalarından birindən şəhərə və dənizə möhtəşəm panoraması olan tam 3 otaqlı, təmiz daxili sahəsi 120 kvadrat olan əla təmirli bir mənzil təqdim edəcəyik sizə. Mənzildə təmirdən sonra yaşayış olmayıb, olduqca ideal təmiri var, bir daha qeyd edirəm. Başqa binaların 130 kvadratları ilə müqayisə apara bilərsiniz. Giriş qapısı ilə üzbəüz belə bir dresuar və dekorativ hissə əla bəzədilib. Bura gömmə bir qardiropdan istifadə edilib. Bu hissədə yenə xol hissə əla dekor edilib. Ümumi neoklasik tərzə uyğun. Giriş qapısından sağ istiqamətdə mərmər tekstura, daraq teksturalar, hər şey yüksək səviyyədə, olduqca keyfiyyətli təmiri var. Mənzilin bir daha qeyd edirəm və ideal da proyekti var. Bütün otaqlar geniş və işıqlı, əşya planlamasına tam uyğun və əşya planlaması tam edilən otaqlardır. Mənzilin əsas yataq otağı burada yerləşir. Daxilində ayrıca olaraq sanuzellə, daha sonra mətbəx, burada qonaq otağı, burada ikinci yataq otağı, mənzilin ümumi sanuzeli, burada isə texniki otaq var, həm də camaşırxana kimi tərtib edilib. İlk öncə başlayıram qonaq otağından. Mənzil olduqca bazar dəyərindən aşağı qiymətə təklif edilir. Qaçırmamanızı tövsiyə edirik. Hətta müəyyən çatışmayan məbləğinizi faizsiz kreditlə də yardımçı ola bilərik bu mənzildə. Qonaq otağının genişliyini görürsünüz. En və uzunluq nisbəti idealdır. Videonun əvvəlində demişdim, bir daha deyirəm. 120 kvadrat bu mənzildə təmiz daxilindədir. Yəni baxış keçirdiyiniz zaman müqayisə apara biləcəksiniz başqa mənzillərlə, görəcəksiniz ki, yəni başqa binaların, bir daha qeyd edirəm, 130-140 kvadratına tay bir mənzildir. Böyük ölçülü 10-12 nəfərlik bir yemək masası bu istiqamətdən yerləşdirə bilərsiniz. Mərkəz hissədən yumşaq mebel dəstənizi, TV yerləşimi burada nəzərə alınıb. Əlavə olaraq nişə girintilərə belə əla dekorativ saxlanış yerləri ilə gözəl işlənib qonaq otağı. Gördüyünüz kimi ikili lüstr, yemək masası üzəri ayrı, mərkəz lüstr ayrı. Burada mənzilin qonaq otağının həmən yanında mətbəxi yerləşir. Mətbəxin də ölçüsünün ideallığını görürsünüz. En və uzunluq nisbəti idealdır. Döşəmə, mətbəx və xol hissədə qranitli döşəmə, otaqlarda isə əla növ bambuq parketlə döşənib. Tam boy mətbəx mebeli yığılıb, kifayət qədər böyük ölçülüdür. Gördüyünüz kimi və texnika ilə təchiz edilib. Samsung markalı soyuducu, mikrovalovka, soba, qabyan yerləşiminə qədər hər şey nəzərə alınıb. Və mətbəxdə yemək masası yerləşimini istər pəncərə önündən, istər isə bu dekorativ hissədən rahatlıqla 4, hətta 6 nəfərlik bir mətbəx masası yerləşdirə bilərsiniz. Bütün otaqlarda AUX markalı kondisionerlər var və multisistemlə çəkilib kondisioner sistemi. İndi isə növbə ilə ikinci yataq otağını təqdim edeyim sizə. Buranın da ölçüsünün ideallığını görürsünüz. Yataq yerləşimi bu hissədən nəzərə alınıb. Yataq arxalığı qubqa ilə, tumbaların üzəri isə daraq teksturalarla, lepqa daraqlarla əla bəzədilib. Böyük ölçülü qardirob mebel üçün burada yer saxlanılıb. Make-up yerləşimi burada edilib, kondisioner yerləşimi üzərində və bu otağın TV yerləşimi bu divarda nəzərə alınıb və travertin işləmə ilə əla dekor edilib TV arxalığı da. Əsas yataq otağına keçməzdən öncə sanuzelin, ümumi sanuzelin təqdim edeyim sizə. Əla teksturalı qranitlər, zövqlü aksesuar seçimlərini görürsünüz. Böyük ölçülü moydadır, divar içi unitaz və künc bir geniş ölçülü duş kabindən istifadə edilib. Su şılkaya qədər bütün aksesuarlar tam olaraq yerləşdirilib gördüyünüz kimi. Burada isə texniki hissə, həm də camaşırxana, paltaryan yerləşimi burada nəzərə alınıb. Üzərini bütün masası kimi də istifadə edə bilərsiniz və əlavə saxlanıc və paltar yeri kimi yuxarı hissə tərtib edilib. İndi isə əsas yataq otağını təqdim edeyim sizə. Yenə burada da dizaynın və təmir zövqünün gözəlliyini görürsünüz. Make-up yerləşimi burada nəzərə alınıb. Böyük ölçülü güzgü, tumbaların üzəri faskalı güzgülərlə əla işlənib. Yataq arxası qubqa ilə yenə əla işlənib. Gördüyünüz kimi. Və bu otağın TV yerləşimi buradan. Böyük ölçülü isə qardirob mebelinə 6 qapılı bir qardirob mebeli rahatlıqla yerləşdirə bilərsiniz bura. Və bu otağın da daxilində ayrıca olaraq sanuzel. Digər sanuzeldən fərqli olaraq biraz soyuq rəng tonlarından istifadə edilib burada. Amma olduqca zövqlü görüntü çıxıb ortaya. Tam aksesuar yerləşim edilmiş, tam sanuzeldir burada.
Belə, mənzili demək olar ki, tam olaraq təqdim eləməyə çalışdım sizə. 28 may metrosunun düz yanı, premium bina, yeni istifadə verilmiş binalardan biri. 17 mərtəbəli binanın 16-cı mərtəbəsi, 120 kvadrat təmiz daxili sahə, start olaraq təyin edilən qiymət 455 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Müəyyən qədər çatışmayan məbləğinizi, bunu zəng vuracaqsa sizə izah eləyəcəyik. Çatışmayan məbləğinizi daxili faizsiz kreditlə 1 illikdə gözləmək olar, ödənişi, yəni daxili faizsiz kreditlə də eləmək olar. Belə, mənzil haqqında bizdən bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə reklam. I feel good, you look great, I like you, I can't wait. A first time, a first date, you're so